Sən gedəndən yolumuzun sağı çıxıb, solu çıxıb yadımdan. Sən keçmirsən, amma gəlib keçir burdan neçəsi. Sən gedəndən yuvamızın, evimizin yolu çıxıb yadımdan. Mənə evdir atan gülün məhəlləsi, küçəsi. Pəncərəniz açılanda oyanıram, bağlananda yatıram mən. Eyvanınız mənə baxır, ona sarı dayanıram. Əsəbləşib arada bir ora bir daş atıram mən. Atam çıxır pəncərəyə, görür heç kim yox küçədə. Hardan bilsin gizlənmişəm hər gündüzdə, hər gecədə, hər addımda, hər döngədə, hər sırada, hər cərgədə, hər dəfədə addım addım qarış-qarış dolanıram binanızın başına mən. Ayaq izlərim pozulub, ağlımdan pozulmadın sən. Sən elə bir yazısan ki, səhər yeri külək yazır. Bu şeiri əllər mi yazır? Ya qırılmış ürək yazır? Yazır təryadın iskili. Şairlər lal olur atam, onların olmayır dili. Gələnə sağ ol deməyir deyir salam. Sən dediyin sağ olları qarışladım salamlarla. Gözlərim gedən yolları hörmətlə, ehtiramlarla.